Ay həzərat, yəni sizə söyləyim, bu dünyanın xəyanəti çıxıbdır. İnsaflar azalıb müddət gödərib, qazıları məzarlatı çıxıbdır. Əlimizi aparıbdır sərt ayaz, ruzumuz olubdur gündən günə az. Molla şeytan olub, axın şeyd baz, məşəhədi kolvayı lotu çıxıbdır. Qoçular buldurlar, qatar taxırlar, təqir hüqaraya yan-yan baxırlar. Kimi istəsələr vurub yıxırlar, kimi istəsələr vurub yıxırlar, peşəkanın çata-çatı çıxıbdır. Bir istan naçanik gələndə kəndə, obanı oylağı vururlar bəndə. Obanı oylağı vururlar bəndə. Xərc üstə çoxları düşür kəməndə, qamçını belidlə qatı çıxıbdır. Gəzirlər havalı ağalar bəylər. Çalışır qan tərdə, naxırçı nökər, müxtəsəri deyir aşıq ələsgər, qorxanın, xatqanın zatı çıxıbdır.